علي فساحت علي بلاغت علي كرامت مولا. Səcdə-i səhv. Üç şey üçün namazın salamından sonra iki səcdə-i səhv yerinə getirilməlidir. 1. Namaz əsnasında səhvən danışsa. 2. Bir səcdəni unutsa. 3. Dörd rəkətli namazın ikinci rəkətindən sonra dörd rəkətlə beş rəkət arasında şəkk etsə. 2 halda da ehtiyat vacib budur ki, səcdə-i səhv yerinə yetirsin. 1. Namazın salamını verməli olmadığı yerdə, məsələn, birinci rəkətdə səhvən salam desə. 2. Təşəhhüdü unutsa. Əgər insan səhvən, yaxud namazını tamam olmuş hesab edərək danışsa, iki səcdəyi səhv yerinə yetirməlidir. Ah çəkmək və öskürmək səbəbi ilə yaranan bir hərf üçün səcdə isə vacib deyil. Amma əgər məsələn, səhvən ah, ah desə səcdə isə etməlidir. Əgər səhv olduğu bir şeyi yenidən düzgün surətdə oxusa, onu ikinci dəfə oxuması üçün səcdə isə vacib deyil. Əgər namazda səhvən bir müddət danışsa və onun hamısı bir dəfə hesab olunsa, salamdan sonra iki səcdə-i səhv hamısı üçün kifayətdir. Əgər səhvən təsbihat-ı ərbəəni deməsə, yaxud üç dəfədən az və ya çox desə, ehtiyat müstəhəb budur ki, namazdan sonra iki səcdə-i səhv yerinə yetirsin. Əgər namazın salamını deməli olmadığı yerdə səhvən Əs-salamu aleynə və alə ibadillahissalihin yaxud Əs-salamu aleykum və rəhmətullahi və bərəkatuh desə, iki səcdəyi səhv etməlidir. Amma əgər səhvən bu iki salamın bir miqdarını desə, yaxud Əs-salamu aleykə əyyuhən nəbiyyü və rəhmətullahi və bərəkatuh desə, ehtiyat müstəhəb budur ki, iki səcdəyi səhv yerinə yetirsin. Əgər salam verməməli olduğu yerdə səhvən hər üç salamı desə, iki səcdəyi səhv kifayətdir. Amma ehtiyat çox deməkdir. Yəni, bir səcdəyi səhv onların hamısı üçün və sonra hər biri üçün isə ayrılıqda bir səcdəyi səhv etsin. Əgər bir səcdəni və ya təşəhhüdü unutsa və sonrakı rəkətin rükusuna çatmamışdan qabaq yadına düşsə, qayıdıb yerinə yetirməli, etdiyi artıq hərəkət üçün bir səcdəyi səhv etməlidir. Əgər rükuda yaxud ondan sonra əvvəlki rəkətdən bir səcdəni yaxud təşəhhüdü unutduğu yadına düşsə, namazın salamından sonra səcdəni və ya təşəhhüdü qəza edib, sonra iki səcdəyi səhv etməlidir. Əgər səcdəyi səhvi namazın salamından sonra qəsdən etməsə, günah etmişdir. Vacibdir ki, dərhal onu yerinə yetirsin. Əgər səhvən yerinə yetirməsə, hər vaxt yadına düşsə, dərhal yerinə yetirsin. Namazı yenidən qılmaq lazım deyil. Əgər səcdəyi səhvin vacib olub olmamasında şək etsə, yerinə yetirməsi lazım deyil. Əgər insan ona iki yaxud dörd səcdəyi səhv vacib olmasında şək etsə, ikisi kifayətdir. Əgər iki səcdəyi səhvdən birini yerinə yetirmədiyini bilsə, onda iki səcdəyi səhv etməlidir. Əgər səhvən üç səcdə yerinə yetirdiyini bilsə, yenidən səcdəyi səhv etməlidir. Səcdəyi səhvin qaydası. Səcdəyi səhvin qaydası budur ki, namazın salamından sonra dərhal səcdəyi səhv niyyəti edib, alını səcdənin səhih olduğu şeylərin üstünə qoyub desin. Bismillahi və billahi və sallallahu alə Muhammedin və əli Muhammed. Yaxud, Bismillahi və billahi Allahumma salli alə Muhammedin və əli Muhammed. Amma daha yaxşı olar ki, Bismillahi və billahi əssalamu aleykə əyyuhən nəbiyyü və rəhmətullahi və bərəkatuh desin. Sonra səcdədən qalxıb otursun. Yenidən səcdəyə gedib yuxarıdakı zikirlərdən birini desin. Sonra səcdədən qalxıb otursun. Təşəhhüd və salamları desin. Unudulmuş səcdə və təşəhhüdün qəzası. İnsanın unutduğu və namazdan sonra qəzasını yerinə yetirdiyi təşəhhüd və səcdədə, namazda olan bütün şərtlər, bədən və paltarın pak olması
üzü qibləyə olmaq və s. olmalıdır. Əgər təşəhhüdü və səcdəni bir neçə dəfə unutsa, məsələn bir səcdəni birinci rəkətdən, birini də ikinci rəkətdən unutsa, gərək namazdan sonra hər birinin qəzasını, onlar üçün lazım olan səcdəyi səhvi ilə birlikdə yerinə yetirsin, hansının yerinə getirdiyini də müəyyən etməsi lazım deyil. Əgər bir səcdə və bir təşəhhüdü unudubsa, ehtiyat vacibə görə Əgər bir səcdə və bir təşəhhüdü unudubsa, ehtiyat vacibə görə hansını birinci unudubsa, əvvəlcə onun qəzasını yerinə yetirsin. Amma əgər əvvəlcə hansını unutduğunu bilməsə, ehtiyatən bir səcdə və bir təşəhhüd, sonra isə başqa bir səcdə yerinə yetirsin. Yaxud bir təşəhhüd və bir səcdə onların ardınca isə başqa bir təşəhhüd yerinə yetirsin ki, tərtibini unutduğu səcdə və təşəhhüdün qəzasını tərtiblə yerinə yetirməsinə yəqin etsin. Əgər əvvəlcə səcdəni unutmasını güman edərək, onun qəzasını yerinə yetirib təşəhhüd oxuduqdan sonra əvvəlcə təşəhhüdü unutduğunu bilsə, ehtiyat vacib budur ki, yenidən səcdənin qəzasını etsin. Həmçin, əgər əvvəlcə təşəhhüdü unutduğunu güman edərək, əvvəlcə onun qəzasını yerinə yetirsə və səcdədən sonra əvvəlcə səcdəni unutması yadına düşsə, ehtiyat vacibə görə yenidən təşəhhüd oxumalıdır. Əgər namazın salamı ilə səcdə və ya təşəhhüdün qəzası arasında həm qəsdən, həm də səhvən baş verməsi namazı batil edən işlərdən birini görsə, məsələn, arxası qibləyə çevrilsə, gərək səcdə və təşəhhüdün qəzasını yerinə yetirsin və ehtiyat vacibə görə namazı təzədən qılsın. Əgər namazın salamından sonra axırıncı rəkətin bir səcdəsini unutduğu yadına düşsə, onun qəzasını yerinə yetirməli və ondan sonra iki səcdəyi səhv etməlidir. İstər namazı batil edən işlərdən görmüş olsun, istərsə də görməmiş olsun. Əgər axırıncı rəkətin təşəhhüdünü unutsa, qəzasını yerinə yetirib sonra iki səcdəyi səhv etməlidir. Əgər namazın salamı ilə səcdə və ya təşəhhüdün qəzası arasında səcdəyi səhvin vacib olduğu bir iş etsə, məsələn, səhvən danışsa, gərək səcdənin yaxud təşəhhüdün qəzasını etsin. Əgər təşəhhüd və səcdədən hansını unutduğunu bilməsə, hər ikisinin qəzasını etməlidir. Hər birini əvvəlcə yerinə yetirsə, eybi yoxdur. Əgər səcdəni yaxud təşəhhüdü unudub unutmamasında şək getsə, qəza etməsi vacib deyil. Əgər səcdə və ya təşəhhüdü unutduğunu bilsə, amma sonrakı rəkətin rükusundan əvvəl yerinə yetirib yetirməməsində şək getsə, ehtiyat vacib budur ki, onu qəza etsin. Təşəhhüdü və səcdəni qəza etməli olan bir kəsə, başqa iş üçün də səcdəyi səhv vacib olsa, gərək namazdan sonra təşəhhüdü, yaxud səcdəni qəza edib, sonra səcdəyi səhvi yerinə yetirsin. Əgər namazdan sonra unudulmuş səcdə və ya təşəhhüdün qəzasını edib etməməsində şək getsə, bu halda əgər namazın vaxtı keçməyibsə, təşəhhüdün və ya səcdənin qəzasını etməlidir. Yox, əgər namazın vaxtı keçmiş olsa da, ehtiyat vacibə görə təşəhhüd və səcdəni qəza etməlidir. Namazın hissələrini və şərtlərini artırıb azaltmaq. Əgər namazın vacibatından bir şeyi qəsdən artırıb azaltsa, hətta bir hərf olsa belə namaz batildir. Əgər məsələni bilməməzlik üzündən namazın hissələrindən birini artırıb azaltsa, namazı batildir. İstər o vacib hissə rükün, istərsə də qeyri-rükün olsun. Əgər namaz əsnasında qüsulunun batil olduğunu, yaxud dəstəmazsız, qüsulsuz namaza başladığını başa düşsə, namazı pozub yenidən dəstəmaz və ya qüsul alıb qılmalıdır. Əgər namazdan sonra başa düşsə, namazı dəstəmaz və qüsulla yenidən qılmalı, vaxt keçmiş olarsa qəzasını etməlidir. Əgər rükuya çatandan sonra qabaqdakı rəkətin iki səcdəsini unutduğu yadına düşsə, namazı batildir.
Amma əgər rükudan əvvəl yadına düşsə, qayıdıb iki səcdəni etməli, sonra ayağa qalxıb, həmdi, surəni yaxud təsbihatı deyib namazı qurtarmalıdır. Əgər əssəlamu aleynə və ya əssəlamu aleykum deməmişdən qabaq, axırıncı rəkətin iki səcdəsini yerinə yetirmədiyi yadına düşsə, gərək iki səcdəni edib, yenidən təşəhhüdü və salamları oxusun. Əgər namazın salamından qabaq namazın axırından bir rəkət yaxud daha artıq qılmadığını başa düşsə, unutduğu qədəri yerinə yetirməlidir. Əgər salamdan sonra namazın axırından bir rəkət yaxud daha çox qılmadığı yadına düşsə, bu halda həm qəsdən, həm də səhvən baş verməsi namazı batil edən işlərdən görübsə, məsələn, arxası qibləyə dönübsə, namazı batildir. Amma əgər bu işlərdən görməmiş olarsa, dərhal unutduğu hissəni yerinə yetirməlidir. Əgər namazı vaxt daxil olmamışdan qabaq, yaxud qiblənin tərsinə, yaxud sağ tərəfə və ya sol tərəfə qıldığını bilsə, namazı yenidən qılmalı, vaxtı keçibsə, qəzasını etməlidir.